Qol güləşi üzrə Qəbələ Kuboku açıq turniri keçirilib. Yarışda 10 komandanı təmsil edən 72 həvəskar idmançı qüvvəsini sınayıb. Mən sənə şükürəm. Bu turnir Qəbələdə neçənci dəfə keçirilir? Hə, belə bir turnir açıq yarış demək Qəbələdə dünizə keçirilir. Minimum, maksimum 70-80 idmançı var. Bu turnirin təşkilatçısı kimdir? Bu turnirin təşkilatçısı Qəbələ İdman Klubudur. Qəbələ İdman təşkilatçılığı ilə belə bir gözəl, möhtəşəm bir yarış keçirilir. Bu yarışımızda o deməkdir ki, biz çalışırıq idmançılarımızı vətənpərvər deyə düzgün yola çəkək. Burada gənc idmançılarımız var ki, gələcəyin əsgərləridir. Güclü ruhda, dəmir biləklə, dəmir yumruqla böyüməklərində, güclənməklərində əsgərlərimizi, gələcək əsgərlərimizi elədir ki, sağlam bu idmana gətirilik və sağlam ruhda formalaşmaqları üçün gözəl bir tədbirdir. Qol güləşində qələbənin həll edici amili nədir? Birinci idmançının xarakteri. Yəni, burada çox şeylər var. Vətəndən qıraqda olanda təbii ki, o vətənin, millətin, xalqın sevgisi. Orada biz bayrağımızı qıraqdan qıraq yarışlarımızdan. Orada ki, bizimki bayraq qalxanda, bu yaxınlarda mən özüm Avropa çempionu Müsləmundan qalaq gəldim, Avropa çempionu. Avropa çempionu olanda orada bizim bayraq qalxanda istər istəməz nə qədər orada insan olacaq. Zəlki orada ermənilərin generalı da olsa məcburdur bizim bayrağın altında bir dəqiqə dəyənib başını aşağı salıb bizim yenimizə qalaqdır. Medallar uğrunda Qəbələ ilə yanaşı Bakı, Sumqayıt, Abşeron, İsmayılı, Şamaxı, Oğuz, Qusar, Samux, Ağdam komandaları mübarizə aparıb. 6 kateqoriyada 60 kg, 70 kg, 80 kg, 90 kg, 100 kg və daha artıq çəki dərəcəsində keçirilən yarışın qaliblərinə kubok, medallar və xatirə hədiyyələr təqdim olunub. Gümüş və bürünc mükafatçılar da medallarla yanaşı hədiyələr əldə edib. Medalların sayı və əyarına görə komanda hesabına Fred İdman Klubu birinci yer tutub. Abşeron ikinci, Qəbələ üçüncü pillədə qərarlaşıb.